Biz hal-hazırda Asırayan Şəkərən kəndindəyik. Şəkərən kəndində Ağsaqqalın uşağı cəbhə bölgəsindən sosial şəbəkələrdə video paylaşmışdır. Nəzərinizə çatdırırıq ki, həmin bu Ağsaqqalın evində qaz, təbii qazda istifadə edilməmişdir. Bunun qaza görə də borcu olmamışdır. O, Azərqazın rəhbərliyini humanistik göstərərək bir gün tapşırıq vermişdir ki, dərhal Azərqazın vəsaiti hesabına Ağsaqqal üçün yeni sayğac quraşdırılmış və və onun qaz təchizatı yenidən boru xətləri, qaz xətləri çəkilərək onun qaz təchizatı ilə təmin edilmişdir. Bu yalan məlumatdır. Burada sayğac olmuyor. Olup 90'lı yıllarda ata babamın gününde uzun müddet burada yaşamamıştı. Gaz lineri haraba barbat güne düşmüştü. Bizi sağ olsunlar. Geldiler, şutçu koydular, saygılar koydular. Yandırırım gazımı. Şükür ederim aman. Balağımız inşallah cephe bölgesinden de xeyirde bu gazı işletersin. Sağ ol. Teşekkürü bildirim. Gene deyirəm sizlere gaz idarasının. Belen ki 4 günde bana kömür elini uzadırdı. Allah sizin köməyiniz olsun.